Salak hanım nazir zat deyil, biz qaydarız Sovet dövrünə. Məni ittiham eləyən adam, gerek mənim yazdıqlarımı oxuya ki, məni ittiham eləyək. Mən dağıtmağın və yeniliyin tərəfdarıyam. Marifçiliyin tribunası harda qoyulmalıdır? Qəzet olaraq nəyə görə cəmiyyəti marifləndirməliyəm? Təhsil məsələsi, ən böyük marifçilik orada olmalıydı. İcraçılardan çox şey asılıdır. Elin sözündə. Lümlü şəkilimi çəkib, kitabxanın etim birinci səhifəsində qoysam. Siz oxumayan uşaqlar üçün ideal bəraət və bəhanə yaradırsınız. Biraz müftəxorluğa öyrəşmişik. Dövlət dəstəyi mütləq olmalıdır. Sponsorlar: Argan Vita şampunları, Bioslim çayları, Atlant Ailəvi İstirahət Mərkəzi, Min Bərəkət Halal Neymət, Z-Times Xaricdə Təhsil Şirkəti.